Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza hoş gəlmişsiniz. Erməni vandalları kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Şarl Mişel Rusiyalı əskərlərə səsləndi. Təslim olun. Zərkolo Madeli nəşrinə istinadən xəbər verir ki, bu barədə Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel Avropa Parlamentində çıxışı zamanı bildirib. Rusiyalı əskərlərə bir mesajım var. Ukraynalı bacı və qardaşlarınızın qətlə yetirilməsində iştirak etmək və cinayətkar olmaq istəmirsinizsə, silahı yerə qoyun, döyüş meydanını da tərk edin, deyə Mişel qeyd edib. Onun sözlərinə görə Avropa Parlamentinin bəzi deputatlarının əmrlərə tabi olmayan Rusiyalı əskərlərə sığınacaq verilməsini təklif etməsindən xəbərdardır. Hesab edirəm ki, bu həyata keçirilməli olan dəyərli ideyadır.